Salam xanımlar, necəsiniz? Ümid edirəm ki, yaxşısınız. Bu gün Faberlic haqqında sizə qısa bir məlumat vermək istəyirəm. Xüsusən də yeni qoşulan xanımlarımız üçün məncə yararlı olacaq. Faberlic beynəlxalq birbaşa satış şirkətidir. Şirkət kosmetika, dəriyə qulluq, saç baxımı, bədən baxımı, məişət məhsulları, ətirlər, vitaminlər kimi çox müxtəlif keyfiyyətli, münasib baxım qiymətinə seçilir. Faberlicdə sadəcə məhsul almaq yox, həm də biznes qurmaq imkanı var. İnsanlar komanda yaradaraq, aktiv işləyərək bonus və gəlir əldə edə bilirlər. Burada əsas məqsəd insanlara keyfiyyətli məhsulları təqdim etmək, müştəri bazası yaratmaq və komandanı inkişaf etdirməkdir. Bu işdə uğurun sirri davamlılıqdır. Hər gün təqdimat etmək, status paylaşmaq, insanlarla ünsiyyətdə olmaq və məqsəddən vazkeçməmək lazımdır. Bir günün nəticəsinə baxıb ruhdan düşmək olmaz. Böyük nəticələr kiçik, amma davamlı addımlar əldə edilir. Mən də öz məqsədlərim üçün çalışıram və inanıram ki, əzm göstərən hər kəs Faberlicdə uğur qazana bilər. İnsanların dediklərinə yox, öz nəticənizə baxın. Məqsədiniz varsa, hər gün onun üçün kiçik bir addım atın. Uğur təsadüf deyil, davamlı zəhmətin nəticəsidir.